Şəmkirdə dəhşətli qətl hadisəsi baş verib. Hadisə rayonun Çınarlı qəsəbəsində qeydə alınıb. Belə ki, Elməddin Həsənov 1995-ci il təvəllüdlü həyat yoldaşı Həsənova Laləni və 2014-cü il təvəllüdlü qızı Qumru Həsənovanı bıçaqla qətlə yetirib. APA-ya istinadla xəbər verir ki, Çınarlı qəsəbəsinin yerli nümayəndəsi Elçin Abbasov bildirib ki, qətli törədən Elməddin Həsənov əsəb xəstəliyindən əziyyət çəkir. Hadisənin də bu səbəbdən törədildiyi bildirilir. Hadisə bugün səhər saatlarında baş verib. Həsənov polis əməkdaşları tərəfindən saxlanılıb. Bildirək ki, qətlə yetirilən Lalə Həsənova hamilə olub.